Bir daha salam. Bizim muhabirleşme modumuzun devamı olarak size detallı şekilde her bir muhabirleşme sistem vasıtasıyla necə işləyirsə onu göstermek istedim. Deyelim ki, yeni muhabirleşme yarat düyməsinə bastıq ve burada artık bizde açılan pəncərədə muhabirleşmenin növünü seçmek tələb olunur. Mesela deyelim ki, biz mühasib kredit borcunun ödənişini eləmək istəyirik. Həmin seçimi edirik. Açılan baxın, bu pəncərədə nələri etmək lazımdır? Əməliyyat tarixi. Əməliyyat tarixi hissəsində manusa 2 dəfə klik eləsək, belə bir deməli, açılan təqvimdən biz günü və tarixi seçə bilərik. Məsələn, ilin üzərinə gəlsək, burada il seçimləri edə bilərik və yaxud da ay üzərində ay seçimləri edə bilərik. Qırmızı bugünkü günün tarixini göstərir. Və yaxud elə təqvimi də özündən sağa və ya sola işarə etməklə lazım olan tarixi seçə bilərsiniz. Deyək ki, bugünkü ay tarixini biz götürdük. Debit hesabın adı standart olaraq qalır. Çünki bu hər belə deyək də müqabilləşməyə uyğun olaraq standartlaşdırılmışdır. Amma əlbəttə ki, debit hesabın adı dəyişəcəksə, o zaman siz burada yazı yaza bilərsiniz. Yəni, əlavə özünüzdə yazı yaza bilərsiniz. Kredit hesabın altında bizdə artıq seçimlərimiz var. Kredit hesabı dedikdə ödəniş hardan gedəcəksə, bank hesabları var burada. İstənilən bir bank hesabını seçsək əgər, gəlirik təchizatçının adına və burada yenə də seçimlərdən birini götürə bilərik. Təchizatçının adı yerində deyək ki, hər hansı bir təchizatçını seçirik. Yox, əgər yeni bir təchizatçısıdırsa, yenə də biz bunu özümüz sadəcə olaraq yaza bilərik. Manual olaraq da yaza bilərik bu şəkildə. Əməliyyatın tarixini də standart saxlamışıq. Kredit borcunun ödənişi, yeni əməliyyatın təyinatı ehtiyac varsa, yeni bir mətn lazımdırsa, yeni düyməsinə basırsınız və bu hissədə lazım olan mətni yazırsınız. Əməliyyatın məbləği. Məbləğ olaraq müəyyən bir məbləğ qeyd edirik. Eyni zamanda burada ödəniş tapşırığının linki var. Link qoya bilərsiniz. Müqavilənin linki var. Əgər varsa linkini qoya bilərsiniz. Qaymə nömrəsi. Və aşağı hissədə cash flow maddəsi var. Bu cash flow maddəsi belə deyil. Bu düymələr əslində sizin şirkətə uyğun olaraq olmaya da bilər. Yəni, əgər bunu görmək istəmişsə, bu hissələri biz uyğunlaşdıra bilirik əslində hər şirkətə. Cash flow maddəsi sadəcə olaraq hərəkətdə olan pul vəsaitləri hesabatında hər bir ödəniş hansı kateqoriyaya gedirsə, o kateqoriya üçündür. Sonda hesabat avtomatik şəkildə yığılsın. Deyək ki, təchizatçılara ödənilən pul vəsaitləri deməli, kateqoriyasını seçirik və daxil et düyməsini basırıq. Daxil et düyməsini də Alt-D düymələri ilə, baxın, D-nin altında balaca xətt var. Alt-D işarəsi ilə edə bilərsiniz. Daxil et ve müqabilləşmə yaradıldı. Nəticəyə baxmaq üçün müqabilləşmə sərhəsinə keçid etsin. Baxın, burada 12 fevral tarixində kredit, debitor hesabın adı ve kodu avtomatik çıxır. Kreditor hesabın adı çıxır. Burada bizim əməliyyatımız, təchizatçımızın adı ve cash flow maddəsinin adı falan çıxır. Yəni, avtomatik artıq daxil edir. Bir neçə nümunəyə belə baxaq. Yenidən müəyyən müqabilləşmə yaradan, məsələn, daxil olan iyanələrdir. Əslində, eyni belə deyim də məntiqdir. Sadəcə burada ayın tarixini seçəndən sonra debit hesabını qeyd eləmək lazımdır. Kredit hesabı bizdə sadəcə iyanələrdir. Təchizatçının adı var və s. Banklar arası hesablar da eyni qayda ilə hansı bank hesabından hansı bank hesabına gedəcəksə transfer edirsə həmin hesabdır. Verilmiş avanslar var burada. Debit hesabını olduğu kimi saxlamışıq. Çünki standart əməliyyat olduğuna görə debit qısa müddətli avanslardan gedir. Sadəcə burada bank hesabını kredit yerində qeyd eləmək lazımdır. Alınmış avansın silinməsi, əksinə burada debit hesabı alınmış avansdır. Deməli, kredit hesabında isə yenə də bank hesablarımızı göstərmişik. Əməliyyatın təyinatını da standart olaraq saxlamışıq. Amma yenə də əməliyyatın təyinatını özünüz də manual yaza bilərsiniz. Və bizim burada belə bir məhdudiyyətimiz var ki, təyinat 200 simvolu aşmamalıdır. Yenə də bu istəyə bağlı olaraq dəyişilə bilir.
Daha sonra bizdə nə var? Qeyri-maddi, deməli, əsas vəsaitlərimizlə bağlı bu hissə, orta hissə əsas vəsaitlərlə bağlı əməliyyatlardır. Qeyri-maddi aktiv alışıdır, maddi aktiv alışlarıdır. Məsələn, qeyri-maddi aktiv alışlarında əməliyyatın tarixini bildirilənlərdən sonra biz debit hesabını yazırıq. Bu siyahını genişləndirə də bilərik. Çünki debit hesabı bizdə qeyri-maddi aktivlərin o kateqoriyalarıdır. Məsələn, proqram təminatının dəyəridir ki, kredi bizim bank hesabımızda deyək ki, biznes kartımızdan almışıq bunu. Aktivin adını seçməliyik. Proqram təminatı, kimdən almışıqsa onu qeyd eləməliyik. Əməliyyatın təyinatını yaza bilərik. Məsələn, yaza lisenziya məbləğini gəlin qeyd edək 2200 manat və s. və digər hissələr də yenə də bizdə qeyri-maddi aktivlər daxil et düyməsini basanda artıq belə bir ismarıc gəlir ki, müqabilləşmə müvəffəqiyyətlə yaradıldı. Və müqabilləşmə deməli şirkətində baxsa yenə burada 12 fevral tarixinə proqram təminatının artıq dəyəri vardır. Lisenziya vardır burada 1200 manat və s. Yəni digər bütün məlumatlar burada öz əksini tapmışdır. Eyni zamanda qeyri-maddi aktivlər səhifəsində də avtomatik olaraq deməli aktivin adı, təchizatçısı, statusu barədə burada deməli onun ilkin dəyəri və s. haqqında məlumatlar yığılmışdır ki, sonda da biz gəlib amortizasiya məbləğini və s. çıxarda bilirik. Yəni bunlar hamısı avtomatik gedir. Amortizasiya norması qeyri-maddi aktivlər üçün 10% olduğuna görə burada heç bir seçim buraxmamışıq. Yəni 10% olduğu kimi qalır. Deməli, qeyri-maddi aktivlər düyməsini basan zaman əməliyyat yaradılırsa, iki yerdə həm müqabilləşmələr səhifəsində, həm də qeyri-maddi aktivlər səhifəsində öz əksini tapır. Gəlin deyək, bu dəfə biz əsas vəsaitin özünü alırıq. Məsələn, avtomobil nəqliyyat vasitəsini alırıq. Torpaq tikili və avadanlıq alışı qeyd elədik. Əməliyyatın tarixini qeyd edirik. Deyək ki, bunu almışıq, məsələn, 9-cu tarixindən. Debit hesabımız olsun, maşın və avadanlıqların dəyəri. Burada ki, biz buradan almışıq, məsələn, dövlət büdcəsindən. Aktivin adını yaza bilərik. Məsələn, Haval, deyək ki, təchizatçının adını qeyd edə bilərəm. Əməliyyatın deməli, təyinatında avtomobil alışı, kateqoriya. Kateqoriya burada seçirik. Yenə də bu siyahıda böyüdülə bilər. Bizə verilən siyahı əsasında, yəni şirkət tərəfindən verilən sifarişə görə deyək, digər əsas vəsaitlər seçdik. Əməliyyatın məbləğini, məsələn, deyək ki, 35 min manatdır. Və burada artıq amortizasiya norması üçün müəyyən faizləri görürük. 7 faiz, 10 faiz var, 20 faiz var və 25 faiz var. Deyək ki, avtomobil alışı üçün mən burada 20 faiz götürürəm və daxil et düyməsini basıram. İşte belə bir müqabilləşmə yaradılır və TTA cədvəlində qeydə alındı adlı mesajı görürük. Müqabilləşmənin özünə baxsaq, biz burada görürük. 9 fevral tarixində deməli burada belə bir müqabilləşmə yaradılmışdır və TTA cədvəlində də fikir verilsə də deməli aktivin kodunu artıq avtomatik təyin edir. Status aktivdir, hava təkbindən alınıb, digər əsas vəsaitlərə düşüb. 20% amortizasiya ilə 35 mindir və ən sonda biz illik amortizasiya məbləğini və qalıq dəyərini burada kodlaşdırma sistemi necə gedir? Aktivin kodu. Yenə deyirəm, sifarişə əsasən şirkətin əgər öz kod sistemi varsa, məsələn, əsas vəsaitlər üçün kodlaşdırma sistemi varsa, həmin sistemi biz tətbiq edə bilirik. Yəni bunu sadəcə olaraq nümunə şəklində belə bir şey vermişik. Növbəti TTA alışı olduğu zaman burada sadəcə olaraq növbəti 77, dünkü 78-ci vəsaitə aktiv şəklində düşəcək. Bu şəkildə bizim deməli müqabilləşmələr var, TTA-nın alışı var, silinməsi var. Yəni ki, ümumiyyətlə belə deyim də, əsas vəsaitin silinməsidir. Əsas vəsaitin silinməsində də əməliyyat tarixini yazırıq. Aktivin kodunu seçirik ki, hansı deməli aktiv silinməlidir. Məsələn, deyək ki, bu əməliyyat bu aktiv silinməlidir. Avtomatik təyinat olaraq qalır, amma yeni təyinat üçün yeni düyməni basıb və istədiyimiz mətni yaza bilərik. Və burada iki bölmədən ibarətdir. Deməli, bu pəncərə
Hem ilkin değerin silinmesi hem de yığılmış amortizasyonun silinmesidir. Ve biz burada standart hesapları artık koymuşuz. Yani ki ilkin değerin silinmek zamanı hangisi mukabirleşme olacak, amortizasyon zamanı hangisi mukabirleşme olacak. Bir de kalır sadece meblağı kaydedilmek. Diye ki burada qeyd edeyim ben mesela 31 bin manat ve burada yazar tahkim 4 bin manat daxil fikir verin belə bir xəta verir. Amortizasiya məbləği əsas məbləğdən böyük ola bilməz. Gəlin onu nisbətən azaldaq. Çünki bizim artıq TTA səhifəmizdə, belə deyim də, hesablamalar var idi. Və burada gəlin 2000 manatı qeyd edək. Aha. Belə gördüyünüz kimi müxabirləşmələrin növünü və hər növün özündə olan belə deyək seçimləri, kateqoriyaları biz hər şirkətin istəyinə uyğun olaraq sifarişçi ilə görüşürük. Onun istəklərini deməli nəzərə alırıq. Əvvəlcə bir layihə şəklində hər bir şeyi qeydə alırıq və ondan sonra artıq proyektə başlayırıq. Və belə bir müxabirləşmə modulumuz 2 həftə ərzində təhsil verilir. Müxabirləşmə modulunda daha nələr var? Daha hansı funksionallıq var? Yəni deyək ki, yeni müxabirləşmə yarat düyməsini açdıqda artıq mövcud olan müxabirləşməyə düzəliş etmək də imkanımız vardır. Məsələn, bu hissədə deməli müxabirləşməyə düzəliş et düyməsini bastığımız zaman YouTube Transaction adlı dialog pəncərəsi açılır və əməliyyat tarixini seçirik. Hansı müxabirləşmə, yəni ayın içərisində belə deyək də vurulan müxabirləşməyə baxış eləyirik. Tutaq ki, ayın 9-una baxıram. 2 dəfə klik etdim. Burada ayın 9-unda deməli hazırlanan müxabirləşməni görürük. Deyək ki, mən burada düzəliş eləmək istəyirəm, məbləği və sairəni dəyişmək istəyirəm. Düzəliş et düyməsinə bastığım zaman avtomatik məni həmin müxabirləşmənin yerləşdiyi sətrə aparır ki, düzəlişlərini edə bilim. Yəni bu hissədən də keçid eləmək olar. Plus biz öz hesablar planımıza yeni hesab da əlavə edə bilərik. Yeni hesab yarada bilərik. Yeni hesab yaradanda da deməli gəlirik bu hissəyə. New account hesabın kodunu daxil edirik. Deyək ki 500 001 hesabın adını məsələn yaza bilərəm. Deyim ki məsələn yazaq istənilən bir şey yazaq. Əmlak vergisi və burada Efes line var əslində, yəni hara daxil, hara gedəcək həmin sahəni seçirəm. Məsələn, burada vergi deyək ki, gedəcək. Daxil et. Tab yaradıldı artıq və bu hesabı baxmaq üçün biz keçirik dövriyyə qalıq cədvəli, deməli burada və görürük ki, ən sonda, siyahımın sonunda əmlak vergisi deyilən belə bir hesab yaradılıb və avtomatik orada kateqoriya təyin edilib. Deməli, əmlak vergisi bizdə qısa müddətli öhdəliklər kateqoriyasında daxildir. Bu hissələrdə isə artıq biz hər hesab üzrə qalıq məbləğlərini görə bilirik. Sadəcə burada formula və s. var. Baxın burada. Hər hesabın qalıq məbləğlərini görə bilirik. Və bu hesabların da əsasında bizim artıq illik maliyyə hesabatlarımız formalaşır. Bu şəkildədir. Ümid edirəm ki, çox faydalı bir proqram olacaq. Və belə bir müxabirləşmə modulumuz 2 həftə ərzində təhsil verilir. Əgər siz də müxabirləşmələrinizi avtomatikləşdirmək istəyirsinizsə, bizə müraciət edə bilərsiniz. Sağ olun.